Bir də hər vaxtınız xeyir olsun. Hə bir də hər vaxtınız xeyir olsun. Sadəcə o ardı gəlmədi. Elə bildim bitib davamını çəkim. Verilmiş nümunədə hansı cümlə özləri həmçinsdir? Həmçins cümlə özləri olanda sadalanma olmalıdır mütləq. Hərə bir tərəfdə özünə yerlədi və az sonra səhər mürgüsü vaqonu bürüdü. Və sadalananlar bir cümlə özü ilə əlaqələnməlidir. Bir tərəfdə özünə yer eləyən hərə kim? Bunun xəbəri, xəbər bundan əlaqələn. Və az sonra səhər mürgüsü vaqonu bürüdü. Vaqon bürüdü, nə səhər mürgüsü? Burada sadalanma yoxdur. Hər mübtədanın özünün xəbəri var. Əgər sadalanan mübtədalər bir xəbərlə və ya sadalanmış xəbərlər bir mübtəda ilə əlaqələnsə, o zaman onlar həmcinsdir. Buna görə burada həmcins izvi yoxdur. Hər xəbərin özünün əlaqələndiyi mübtəda var. Verilmiş nümunədə hansı cümlə üzvəri həm cəstdir? Səhər tezdən evdən çıxdığından və heç kimə bir xəbər göndərmədiyindən hamı həyecan içində idi. Hamının həyecan içində olmasının səbəbi var. Səhər tezdən evdən çıxdığı üçün, heç kimə bir xəbər göndərmədiyinə görə, çıxdığına görə, əvəz edirəm görə deyirəm və nəticədə bir iş var da. Bura səbəblərdir bunlar. Sadalananlar səbəblərdir və nəticədə hamı həyəcan içində qalıb. Səbəbin nəticəsi də var. Deməli bu o çıxıb, o səhər tezdən evdən çıxdığına görə və o bir xəbər göndərmədiyinə görə sadalanan səbəb zərflikləri bir o mübtəda ilə əlaqələndi. Deməli burada Həmçins səbəp zərflikləri var. Ona görə cavab olacaq D bəndi. Bu qaydanı bilməyən var ki, cümləsinin şəxsə görə növünü müəyyən edin. Var özü müstəqil xəbər olur. Kim var? Bu qaydanı bilməyən. Və ya xod bilməyən, nəyi bilməyən qaydanı, hansı qaydanı bu qaydanı? Belə də təhlil eləyə bilərik. Çünki bilməyən demiş ki, bilməyin əvvelində oxuya bilmək, görə bilmək, yaza bilmək. Bunlar olarsa fel aə şəklində, fel üstündə aə üstündə yanında bilmək, ikisi bir yerdə bir söz sayılacaq. Oxuya bilmək, yaza bilmək, gedə bilmək. Amma digər hallarda bilmək məlumatı olmaq mənasında olanda müstəqildir var kim bilməyən, nəyi bilməyən, qaydanı, hansı qaydanı, bu qaydanı. E, deməli, bilməyən sözü burada fel isfətdir, fel isfət isimləşmiş formada kim sualına cavab verir, mübtəda oldu. Bir cümlənin içərisində mübtəda varsa, tapmışamsa, müəyyən şəxsi cümlədir. Olacaq A bəndi. E, 89. Ay insan heç bizim özümüzə də demiyi iplər. Demiyi iplər nəyi, heç nəyi? Burda nə dey? Mübtəda deməyəcək. Heç nəyi tamamlıqdır. Kimə demiyiblər? Heç getdi, ay insan, xitabdır, təhinl olunmur. Kimə demiyiblər? Bizim özümüzə. Kim demiyib? Onlar deməyiblər. Əgər xəbərlər cəmldədəsə, içərisində mübtəddə yoxdursa, xəyalımızda onlar artıra biliriksə Artıq bu qeyri-müəyyən şəxsli cümlədir. Cavab olacaq D bəndi. Mərdi Qovaqova 90-cı sual. Namərd edərlər. Mərdi Qovaqova namərd edərlər. Burda lariləri görüb onlar artırıb demirik qeyri-müəyyən şəxsi cümlə. Burda bir qrup onlardan söhbət getmir axı. Məsələn, burda bir qrup onlardan söhbət gedir. Onlar bizə deməyə bilərlər. Hamıya aid olmaz. Əgər atalar sözüdürsə, atalar sözünün içərisində mübtəda yoxdursa və fikir hamıya aidd dirsə, o olacaq ümumi şəxsli cümlə. Atalar sözünün içərisində konkret mübtəda tapsanız, igid ölər, adı qalar. Ölər kim igid, qalar nə onun adı. Mübtəda sözüdür, amma içərisində mübtəda var. Bu tipdə olacaq müəyyən şəxsli cümlə və sonra necə olacaq? C bəndi. Bunu da ardı bu qədər. Hələlik.